Risk al 5 manat kazan. Okey. Oğlan dostuma zeng eleyip seni seviyorum diyeceğim. Alo, necesin? Aha, sana neçə vaxtı bir söz demək istəyirdim. Deyim. Ben seni sevirəm. Ama aha, ciddiyəm. Allah kimi yaz. Hə, yox, sevgili ola. Alo. Salam, ona gələrsən. Salam, məllim. Salam, ona gələrsən. Yaxşı, məllim. Salam, dostlar, bana teşkil yapar. Yaxşı.